Cənab Polkovnik deyirəm mən sizə, o bizim ümumi rəhbərimiz idi. Bütün fəaliyyətə nəzarəti Cənab Polkovnik edirdi. Düşünün, biz qarşımızdakı düşməni döyüşürük, amma bizi sağdan da vururlar, soldan da vururlar. Sızma elib düşmənin düz ortasına girmişik. Silahı qaldırıb onu vuran zaman ilk o məni vurdu. Mən isə onun iki güllə boğazından, bir güllə ağzından vurdum. Məhv elədim və irəliləməyə davam elədik. Güllənin hansı ki üzərimdə asılmış olan F1-ə dəyməyini hiss elədim. Dəydi bura, buradan hansı ki F1-in qırıntıları üzümə vurdu. Mən Kərim Əvəli Valioğlu, 14 oktyabr 1989-cu ildə Naxçıvan Muxtar Respublikasının Kəncəli rayon Qıvraq qəsəbəsində anadan olmuşam. İlk təhsilimi Şəhid Siraz Əsədov adına 2 saylı orta məktəbində almışam. 8-ci sinifə qədər təhsilimi həmin məktəbə davam elətdirmişəm. 8-ci sinifi bitirdikdən sonra Heydər Əliyev adına hərbi liseyə daxil olmuşam. 2005-2008-ci illərdə həmin liseydə təhsil aldım və 2008-ci ildə hərbi liseyi bitirdikdən sonra Azərbaycan Ali Hərbi Məktəbinə daxil olmuşam. 2012-ci ilə qədər Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil aldım və 2012-ci ildə həmin məktəbi xüsusi təyinatlı ixtisası olaraq bitirdim. Bir il müddətinə 2012-ci ildən 2013-cü ilə qədər Tərim Təhsil Mərkəzində hərbi təhsilimi davam etdirdim və 2013-cü ildən Azərbaycan xüsusi təyinatlarında xidmətə başlamışam. Xüsusi təyinatda da xidmət etdiyim müddətdə müxtəlif növ kurslarda olmuşam. Bunların içərisində Türkiyənin ən çətin kurslarından olan Özəl Qüvvətlər kursu, Təmal Komanda kurslarında iştirak eləmişəm. Türkiyənin Təmal Komanda kursu çox çətin kurslardan biri və həmçinin biz qış dövrünə təsadüf elədiyi üçün bu bizim üçün iki qat çətin idi. Həmin müddətdə biz qarda, soyuqda, həyatda qalmaq, 2 həftəyə yaxın heç bir ərzaq təminatı olmadan çöldə yaşamaq, müxtəlif növ vəziyyətlərdə sağ qalmaq şəraitlərinə qədər biz orada öyrəndik. Bu kursun bizim üçün çox böyük əhəmiyyəti var idi. Həmçinin də digər gördüyümüz xarici kurslar, bunlara taxçılıq kursuna əlavə etmək, xizəkçilik kursuna əlavə etmək, meskun mahallələrdə müharibə kursuna əlavə etmək olar. Yəni, Azərbaycan ordusu bu müharibəyə qədər daim hazırlaşırdı. Burak Ali'nin bulunduğu yeri valiliğe gönderiyoruz. Sizin sıkıntının en güzelliğini ben yaşatırım burada. Hadi Erkut! Elini çek, elini çek. Yanlış bağlarım, bak sonra ayvayı yersin. Hareket ediyor komutanım. Bak yanlış bağlayabilirim. Kimse yanılmayalım komutanım. Biner çarpmış olabilir. 2020-ci ilə qədər bizim bu kurslarımız davam elədi. Azərbaycan ordusunun müxtəlif növ zabitləri Türkiyədə müxtəlif növ kurslara gedirdi. Həmçinin biz özümüz döyüş hazırlığı ilə məşğul olurduq. Öz heyətimizi daim bu müharibəyə hazırlayırdıq. 2020-ci il sentyabr ayının 27-si artıq gələndə bizim üçün ən böyük, ən şərəfli, ən qürur verici günlərdən biri idi. Çünki Azərbaycan ordusu neçə illərdir bu gün üçün hazırlaşırdı. O gün bizim üçün ən xoşbəxt günlərdən biri idi. Hər gün deyirdik ki, o gün nə vaxt gələcək, o gün nə vaxt gələcək. Bir gün axır ki, gəldi. Və sentyabr ayının 27-si biz Azərbaycan ordusu cənab komandamız rəhbərliyi altında, İlham Əliyev rəhbərliyi altında biz müharibəyə başladıq. Düzdür, Naxçıvan xüsusi təyinatları müharibənin ilk başladığı günlərdən müharibəyə qatıla bilmədi. Amma biz bilirdik ki, bizim də öz sözümüzü deyəcəyimiz, öz missiyamızı yerinə yetəcəyimiz an gəlib çatacaqdır. Şükürlər olsun ki, oktyabr ayının artıq 11-i Naxçıvan xüsusi təyinatları Qarabağ bölgəsində döyüş tapşırıqlarını yerinə yetirmək üçün fəaliyyətə başladı. Mən də öz qrupumla bərabər Füzuli, Xocavənd istiqamətində müxtəlif növ döyüş tapşırıqlarını yetirdik. Biz müharibəyə başlayan ərəfədə Cənab Polkovnik Tehran Mənsumov bizim ümumi rəhbərimiz idi. Bütün fəaliyyətə nəzarəti Cənab Polkovnik edirdi. O, bizə ilk gəldiyimiz gün bizi düzdü, döyüş tapşırıqlarını verdi və Cənab Polkovnik
birinci Qarabağ müharibəsində iştirak etmişdi və həmçinin həmin bölgələrdə hərbisi komandiri olmuşdu. Hansı ki, biz döyüş tapşırığı yerinə yetirəcəyimiz istiqamətdə hərbisi komandiri olmuşdu. Bu da bizim üçün böyük bir avantaj idi. O, əraziləri yaxşı tanıyırdı. Bizi harda nə gözləyir, düşmən harda, hansı modifikasiya qurğuları var, səngərləri var və müxtəlif növbizi gözləyir, hansı təhlükələri var, onları yaxşı bilirdi. Və o, əvvəlcədən bizə bunları çatdırdı. Bizi qruplara böldü, hansı ki, kimlər döyüş qrupları olacaq, kimlər həmin qrupları təminatı ilə məşğul olacaq, təminata qurdu, tapışıqları verdi və ən sonunda biz artıq fəaliyyətə başlayacağımız anda həvəsləndirmək üçün, bizim döyüş əhval-ruhiyyəmizi artırmaq üçün bizə deyir ki, yoldaşlar, bu bizim haqq savaşımızdır. Yəni, bu savaşda bizim bir niyyətimiz var. Ölsək şəhid, qalsaq qazi olacaq. Ona görə də biz öz torpaqlarımızı nə olursa olsun düşmən işğalından azad etməliyik. Bu torpaqlar bizimdir, biz haqlıyıq. Ona görə nə olursa olsun döyüş tapşırıqlarını sonuna qədər yerinə yetirəcəyik. Və ən böyük qürur verici yerlərdən biri də o ki, biz bu müharibədə öz komandirlərimizi yanımızda gördük. Çünki bu müharibə Azərbaycanın birlik-bərabərlik müharibəsi idi. Generalın, polkovnikin əskərə qardaş dediyi, dostum dediyi, yoldaş dediyi müharibə idi. Ona görə də bütün müharibədə iştirak edənlərin əhval-ruhiyyəsi həddindən artıq yüksək idi. Biz ilk olaraq cənab polkovnikin rəhbərliyi ilə Məncərən ata istiqamətindən fəaliyyətə başladıq. Orada düşmənin 2 kilometrə enində bir silsiləsi var idi. Bizim ilk tapışığımız 4 qrupla həmin silsiləni almaq idi. Bu, çox böyük təhlükəli bir tapşırıq idi, ağlıq sıxmaz tapşırıq idi. Çünki oradan düşmənə hücum eləmək, yəni gözünü açıb ölümün üstündən getmək demək idi. Düşmən də heç vaxt gözləməzdi ki, Azərbaycan yəni bu istiqamətdə bizə buradan zərbə gələ bilər. Çox təhlükəli düşmənin 50-60-a yaxın qüvvəsinin olduğu həmin o silsilə, postlar və müxtəlif növ silah sursatlarla mühafizəsi təşkil olunmuşdu. Biz həmin gecə Məncinata adlanan yüksəklikdən həmin silsiləyə doğru fəaliyyətə başladıq, sızma hərəkəti elədik və səhərə yaxın biz düşmənin yaxınlığına çatdıq və orada fəaliyyəti yerinə yetirəcəyimiz məqamın gəlməyini gözlədik. Artıq səhər tezdən açılanda yuxarı rəhbərliyin göstərişi ilə biz fəaliyyətə başladıq. Mən 4-cü qrupun komandiri idim. Mənə göstərilmiş istiqamətdə mən öz qrupumla başladım fəaliyyətə və mənim qarşımda düşmənin haradasa 530 yüksəkliyi var idi. Mən öz qrupumla oranlanma idim. Düşmənin orada təqribən 20-30 nəfər heyəti var idi. Biz həm də ki, təhlükə nə idi, nədən barət idi. Artıq hava işıqlanmışdı, düşmən bizi açıq-açıq görürdü. Biz bu tapşırığı, yəni hava işıqlı olan vaxtda yerinə yetirirdik. Buna baxmayaraq biz fəaliyyətə başladıq və düşmənin üzərinə irəlilədik. Düşmənin üzərindən irəlilədik, artıq düşmən gördü ki, Azərbaycan bu istiqamətdə hücum əməliyyatına başladı. Və düşmən başladı bizi artilleriya atəşləri ilə vurmağa. Hər tərəfimizə, sağımıza, solumuza, arxamıza minamet atəşləri düşürdü. Biz buna baxmayaraq irəliləməyə davam etdik və düşmənin səngərinin yaxınlığına qədər irəlilədi. Düşmən bizi atırdı. Bizim hansı ki ayrılmış heyətimiz var idi, snayperçilərimiz, planmetçilərimiz bu atış mənbələrini susdururdu və biz də öz fəaliyyətimizi davam etdirdi. Düşmən səngərinə qədər yaxınlaşdıq, düşmənə müxtəlif növ yaxınlaşmamışdan qabaq bizim artilleriya düşmənin hansı ki heyətinin çox olduğu yerləri vurdu və biz bununla düşmənin səngərinə daxil olduq. Sağ qalanları, yararları, qaçmağa cəhd edənləri yerindəcə güllələdik və həmin gün mən və mənim digər qrup yoldaşlarım heç bir işçi vermədən, yaralı vermədən biz o yüksəkliyi əldə etdik. Biz o yüksəkliyi əldə etdikdən sonra o yüksəkliyi bizim əldə saxlamağımız çox çətin idi. Çünki sizi inandırım, həmin gün bəlkə bizim olduğumuz yüksəkliyə 100-ə yaxın minamet mərmisi düşdü. Yəni, başımızı qaldırmağa imkan vermirdilər, dəhşət, yəni hər yerə 1 metrə, yəni ki, metrə fərqi ilə hər yerimizə minamet yağdırırdılar. Amma şükür olsun Allaha ki, Allah bizim müharibə başlayan gündən
bizim yanımızdaydı. Şükür olsun, heç bir münamiyyət mərmisi bizdən işçi vermədi, yaralımız olmadı, şəhidimiz olmadı. Və növbətə bizim tapşırığımız gəldi. Hansı ki, Füzulinin Yağlıvənd kəndi deyilən bir yaşayış məntəqəsi var. Biz artıq o silsiləni almaqla Yağlıvənd kəndinin qarşısını almışdıq. Tapşırıq gəldi ki, Yağlıvənd kəndi alınmalıdır. Bunun üçün bizim sağ tərəfimizdə Kargir deyilən düşmən postu var idi. Hansı ki, dəfələrlə cəhd olunmuşdu, alına bilməmişdi. Tapşırıq gəldi ki, biz getməliyik, o yüksəkliyi almalıyıq. Elə həmin gün axşamısı biz saat 6-7 radələri hərəkətə başladıq. Düşmənin olduğu posta doğru irəliləməyə başladıq. Və çox şiddətli döyüş getdi. Çox şiddətli döyüş getdi. Yəni, nə qədər yaxınlaşdığımızı hissədim. Düşün, biz yaxınlaşırdıq, amma düşmənin də postunun qarşısında düşmənin bir qrup heyəti var idi. Biz düşmən postuna yaxınlaşanda onlarla qarşılaşdıq. Hətta erməni ilə o qədər yaxın məsələ verişdim ki, molla baxdı belə, molla silaha dolduran anda biz o hansı ki qabaqda olan o erməniləri vurduq. Bizim onları vurmaqla artıq biz aşkar olunduq və çox şiddətli döyüş başladı. Şükürlər olsun yenə heç bir şəhid vermədən biz həmin yüksəkliyi Yağlı və kəndinin sağ tərəfini aldıq. Və yuxarıya rəhbərliyə məruz etdik ki, artıq bizə verilən tapşırıq uğurla yerinə yetirildi. Bundan sonra yenə bizim tapşırıqlarımız davam elədi. Mən oradan öz zabit yoldaşlarımdan, qrup komandirlərinin birinin fəaliyyətindən danışmaq istəyirəm. Əhmədov Coşqun, baş leytenant. O, hansı ki, Yağlıvənd kəndinin qarşısında olan bir yüksəklik var idi. O yüksəklikdə haradasa 30-40 erməni var idi. Çox çətin bir tapşırıq idi. Mən yəni gözləmirdim ki, bizim o həmin qrup oradan yəni uğurlu bir nəticə əldə edəcək. Elə fikrim hər zaman qalmışdı orada ki, görəsən orada vəziyyət necə olacaq. Yəni bizim fəaliyyət bitdi. Yəni biz aldıq oranı ki, artıq oradan bizim o fəaliyyətə başlayan qrupu düşmən buradan artıq vura bilməyəcək. Digər qrup oradan fəaliyyətə başladı. Sizi inandırım, orada bir yarım saat, bir saat çox dəhşətli döyüş getdi. Amma buna baxmayaraq, oradakı Azərbaycan oğlanları, Azərbaycan igid qorxmaz oğlanları heç bir işçi vermədən, yaralı vermədən bir 30-40 ermənini orada obrisi dünyaya göndərdilər. Bu, Azərbaycan ordusunun, Azərbaycanın oğlanlarının gücü, qüvvəti, iradəsi, ölümdən qorxmamalılığı deməkdir. Həmin gün, həmin gecə biz həmin bizə verilən tapşırığı, Yağlıvənd kəndinin düşməndən azad olunmasını, tapşırığını uğurla yerinə yetirdik. Həmin gün bizim üçün çox uğurlu günlərdən biri idi. Yəni, demək olar ki, bizim müharibəyə qatıldığımız ilk həftələr bizim üçün çox uğurlu idi. 2 kilometrə enində bir silsiləni almaq, heç bir işçi verməmək və bundan sonra da Yağlıvənd kəndinin düşmən işğalının azad olunması və Yağlıvənd kəndindən bərabər əhəmiyyətli yüksəkliklərin əldə olunması və heç bir işçi olmadan bu bizim üçün çox uğur idi. Bu bizim üçün böyük bir motivasiya idi. Biz bu gedişlə tezliklə müharibənin sonlanacağını bilirdik, gözləyirdik. Amma biraz artıq düşmən də çox güclü idi, düşmən zəif deyildi. Bizim döyüşümüz istiqamətdə düşmənin müqaviməti çox güclü idi. Müxtəlif növ silahlarla bizi vurmağa başladılar. Səhərə yaxın artıq düşmənin 100-150 nəfərə yaxın heyəti ilə hansı ki biz aldığımız yüksəkliklər və Yağlıvənd kəndi istiqamətində düşmən əks hücuma başladı. Hansı ki düşmən böyük bir qüvvə ilə əks hücum etdi. Çünki biz aldığımız yerlər düşmən üçün çox əhəmiyyətli idi. Həm mövqe cəhətdən, həm strateji cəhətdən çox əhəmiyyətli idi. Ona görə düşmən oranı almaqda qətiyyətli idi və böyük bir qüvvə ilə bizim bölmələrin, bizim qüvvələrin olduğu istiqamətdə əks hücuma başladılar. Bu əks hücuma baxmayaraq bizim qruplarımız yenə qəhrəmancasına, igidcəsinə hansı ki 100-150 nəfərlik
düşmən qüvvəsinin qarşısında bizim 10-14 nəfər heyətimiz var idi. Buna baxmayaraq biz düşmən hücumunun qarşısını aldıq, düşmən hücumu dayandırıldı və biz əks hücuma başladıq. Və biz əks hücuma başlayanda yuxarı rəhbərin göstərişi ilə biz Füzulinin Divanallar kəndinin alınmasına başladıq. Və bu kəndə artıq biz yaxınlaşanda biz gördük ki, həmin kəndə düşmənin bir uazı, 3 dənə kamazı artıq daxil oldu. Bu düşmənə gələn kömək idi, qüvvə idi. Biz bilmirdik biz o maşınlarda bizi nə gözləyir, o maşınlarda nə var. Ona görə də dərhal qüvvənin, o köməyin qarşısı alınmalı idi. Orada heyət çox olsaydı, onlar bizə əks hücum edib, bizi mühasirəyə alıb, bizi pusqa sala bilərdi. Ona görə də dərhal biz, mənim qrupum və soldan mənim qrupum, sağdan Bakının həmləsi, Polkovnik Cavid Fərhadovun rəhbərliyi etdiyi Bakının həmlə taburu o istiqamətdə bir hücuma başladı. Biz artıq kəndə girəndə texnikaların şiddətli atəşlərlə düşmən texnikalarını dayandırdı. Onun içərisindən olan düşmənlər məhv edildi və bəziləri qaçmağa cəhd elədi. Biz artıq həmin gün həmin kəndin qarşısında olan yüksəklikləri dərhal almalıydıq, çünki onun qarşısında yuxarılarda düşmənin postları var idi. Oradan bizi snayperlə vururdular, pulemyotlarla vururdular və həmçinin bizim olduğumuz yerləri görürdülər, koordinatlarını verirdi, arteriya vururdu dəhşətli dərəcədə. Biz ona görə dərhal orada gözləyə bilməzdik, irəliləməli idi, o yüksəklikləri almalıydıq. Biz kəndin içərisində olanda bir az kəndin içərisində irəliyən zaman heç bir gözləmədiyim anda düşmənin bir əskəri ilə qarşılaşdım. Heç, yəni, gözləmədiyim anda rahat girdim anda. Bir an o da şok oldu, mən özüm də şok oldum, amma dərhal reaksiya verdim və saha qaldırıb onu vuran zaman ilk o məni vurdu. İlk o məni vurdu, Allah məni qorudu, hansı ki mənim üzərimdə olan darıqlar, onun atdığı güllə gəldi, mənim darıqlarıma dəydi. Mən isə onun iki güllə boğazından, bir güllə ağzından vurdum, məhv elədim və irəliləməyə davam elədik. Artıq o an məndə şübhə yarandı ki, artıq bu kəndin içərisində ermənilər gizlənibdir. Ona görə artıq daha ehtiyatlı hərəkət etməyə başladım. Bir təqribən 5 dəqiqə sonra, hansı ki bizim qarşıda yüksəkliklər var idi, orada düşmənin qüvvələri var idi, biz ora alınmalı idi. Oradan düşmənin bir snayper atəşi açıldı. Snayper atəşi açan zaman güllənin hansı ki üzərimdə asılmış olan F1-ə dəyməyini hiss elədim. Dəydi bura, buradan hansı ki F1-in qırıntıları üzümə vurdu. Dərhal tez özümü yerə atdım, artıq bildim ki düşmən snayperi məni görür. Və uzandım, qaldım. Bir 10 dəqiqə uzanlı vəziyyətdə qaldım və ki, düşmən mənə vurulmuş və ölmüş bilsin. Bir 10 dəqiqə yaxınlığa qaldım. Ondan sonra dərhal tez qalxıb yerimi dəyişdim və döyüşü davam etdirməyə başladım. Və döyüş davam eləyə, hansı ki dediyim o mənə vuran snayperin olduğu mövqəyə, hansı ki düşmənin olduğu yüksəkliklərə mənim qrupum, Kapitan Babayev Nihadın qrupu və Başqədə Əhmədovun Coşqunun qrupu artıq düşmənin səngərində idik, döyüş davam etdirirdik və birdən-birə yenə bir snayper səsi eşidildi və zabit yollaşım Kapitan Babayev Nihad düşmən snayper tərəfindən vuruldu. Vurulmasına baxmayaraq döyüşü davam etdirdik və düşmənin çoxlu sayda qüvvəsini məhv elədi və ilkin olaraq biz ona döyüş getdiyi üçün tibbi yardım göstərə bilmirdik. Buna baxmayaraq o qəhrəmancasına erməni düşmən səngərində döyüşünü aparırdı. Buna qədər də Kapitan Babayevin bütün döyüş əməliyyatları, yerinə yetirdiyi tapışıqlar çox uğurlu olmuşdu. Demək olar ki, tapışıqların çoxunu heç bir yaralı vermədən, şəhid vermədən uğurla yerinə yetirmişdi. Bu da onun döyüş təcrübəsinin olmağından, vətən sevgisinin olmasından, vətənə bağlı olmağından irəli gəlirdi və qəhrəmancasına sözün həqiqi mənasında düşmən səngərində şəhid oldu və onun
əməyi nəticəsində, bizim digər yoldaşlarımızın əməyi nəticəsində biz həmin o yüksəkliyi düşməndən azad etdik. Həmin vaxtı biz düşmən yenə hücuma davam elətdirirdi, bizim yararlarımız var idi, 12-ə yaxın yaralı var idi. Yarası ağır olan yoldaşlar var idi, bunlar dərhal təxliyə olunmalı idi və artıq vaxt keçdikcə mən ayağımda olan ağrıların şiddətini artdığını hiss edirdim. Bizim qrupun sanitarı var idi, Akif adına yoldaşımızdı. Onun çox böyük əhəmiyyətləri olmuşdu, həm qəhrəmancasına döyüşürdü, həm tibbi bacarıqları çox mükəmməl səviyyədə idi, hədsiz dərəcədə, çox mükəmməl dərəcədə idi ki, bugün sağ qalan yoldaşlarının çoxu bəlkə də həyatlarını onun göstərdiyi ilkin tibbi yardıma borçludurlar. Ki, komutan tez sağlığı göstərək, gəldi mənim yanıma qaçaraq ki, sağlığı edək ki, bəs qanaxmanız var, artıq bütün mənim şalvarım, bütün qanın içərisində idi. Ayaqlarımın ağrısı artmağa başlamışdı. Tez ayağımın jüqutu bağladı. İynə vurmaq istəyən zaman yəni artıq düşmən snayperi atəş açdı. Düşmən snayperi atəş açan zaman bu ayağından vuruldu. Ayağından vuruldu, bəs dedim ki, bəs bizi düşmən snayperi görür, tez buradan çıxmalıyıq. Tez yer dəyişmə edib güllə tutmayan bir yerə keçdik. Artıq o da yaralı, mən də yaralı və başladıq özümüz özümüzə ilkin tibbi yardımımızı göstərməyə. O özünə ayağını tez başladı sarmağa, jüqutla, bintlə bağlaya bilməyə. Promidol vurduq və yuxarı rəhbərliyə məruz etdik ki, biz həmin yüksəkliyi almışıq. 5 şəhidimiz var, 12 yaralımız var, yaralılardan vəziyyət ağır olanlar var. Biz bunları təcili şəkildə təxliyə eləməliyik. Yuxarı rəhbərin göstərişi ilə hansı ki yarası yüngül olanları biz özümüz icazəsini alıb özümüz təxliyə eləməyə başladık ki, arxadan təxliyə qrupu gələnə qədər, bunu aparana qədər yoldaşlar qan itirməkdən şəhid ola bilərlər. Yəni biz bunu nəzərə alaraq biz dedik ki, yəni yüngül yaralılar, hansı ki kim ki ağır yaranı daşıya biləcək, biz götürdük ağır yaralıları, mən deyə yoldaşlarım, kimin gücü kimə çatırsa aldıq çinimizə, qucağımıza və yaxud da dəstək olaraq çox uzaq bir məsafədə, deyim sizə, çox uzaq bir məsafədə biz özümüz özümüzü təxliyə elədik. Çox şükür təxliyə olanlardan bugün hamısı salamatdır. Hamısı bu dəqiqə xidmətlərinə davam elətdirirlər. Mən çox təəssüf edirəm ki, həmin gün mən yaralandım və mənim bu 2-ci Qarabağ müharibəsində missiyam başa çatdı. Bu döyüş ərzində bizim bütün fəaliyyətlərimiz çox rahat idi. Həm bizim döyüş bacarıqlarımızın yüksək səviyyədə olması, bugünə qədər keçdiyimiz təlimlər, gördüyümüz kurslar, bunlar hamısı bizim döyüşdə artıq çox rahat döyüşməyimizi nəticəsi idi və bununla bərabər Azərbaycan xalqının qanında olan türk qanı, vətənə bağlılıq, xalqa bağlılıq, vətən sevgisi, millət sevgisi bizə döyüşü rahatçılıqla aparmağa gətirib çıxardırdı. Biz heç bir zaman ölümdən qorxmamışıq. Biz bilirdik ki, ölüm haqqdır. Yəni, əgər bizim qismətimizdə ölüm varsa, biz müharibədə də öləcəyik, arxada olsaq da öləcəyik. Ona görə də bizim heç bir zaman ölümdən qorxumuz yox idi. Bizim bütün şəhidlərimiz gülərək şəhid olurdular və şəhid olduqları üçün də çox sevinirdilər. Bizim elə yoldaşlar var idi ki, son nəfəsində kəlmə şəhadətini deyib ki, çox şükür Allah, sən mənə bu yüksək zirvəni qismət elədin. Yəni, bu Azərbaycan xalqının, millətinin vətən sevgisi, xalq sevgisi, vətənə bağlılığı, yəni vətənpərvərlik ruhu xalqımızda, döyüşən oğullarımızda o qədər yüksək səviyyədəyik ki, yəni onun görə də hər kəs rahat döyüşürdü. Heç kim ölümdən qorxmurdu. Ay, mən ölərəm, mən qaçım o daşın dalına gizlənim, mən burada gizlənim. Elə bir şey olmuyor. Döyüşənlərimizin hər biri qəhrəmancasına döyüşüb, şəhidlərimizin hər biri qəhrəmancasına şəhid olublar. Və həmçində qazilərimiz
ya döyüş tapşırığı yerinə yetirərkən, ya yaralı yoldaşını çıxardarkən, yəni etdiyi qəhrəmanlıqlarla yaralanıblar və bu bütün yerinə yetirən tapşırıqlar bizim şəhidlərimiz, bizim qazilərimiz, bizim bugün çox şükürlər heç bir xəsarət almayıb sağ qalan qəhrəmanlarımızın hər birinin etdiyi qəhrəmanlıqlar Azərbaycan xalqının qəhrəman bir xalq, Azərbaycan ordusunun qəhrəman bir ordu olub olmasına gətirib çıxardı. Və bu döyüşdə də bizim rəhbərlər bayaq qeyd eləmişdim. Hər zaman bizim yanımızda idi. Mənim ən çox yanımda döyüş aparanlardan biri Cənab Polkovnik Tehran Mənsimov idi. Fəaliyyətlərimin çoxunda Cənab Polkovnik hər zaman mənim yanımda idi. Hətta bəzi məqamlar elə olurdu ki, biz döyüşün ortasında yəni Cənab Polkovniklə o qədər rahat olurduq ki, o qədər fəxarət yaşırdıq ki, bax, Azərbaycan polkovniki kresloda oturan polkovnik deyil. Azərbaycan polkovnikləri bugün öz əskərləri ilə bərabər çin-çinə döyüşür. Bütün əskərlərdə budur, lavaş çürür. Plyanik. Qocaldı mı buralarda hemen? Konserv olar, yəqin. Sigaret. Don tabak, sigareta. Almalar. Brent su, börek suyu. Gazsızlar, gazlı. Biber. Bal. Konfetler, kalbasa. Килька, бал, скшоны, ермени бізе атыр, гиребеден ачыгынан келмішем дос, элінен чурек, чүкі сәйір емеміштік, ала каралықдан басмыштык бұраны, бір де карамеллерді, зажигалкады, бұды мен паюкум, Allah kessin günahımdan. Qarabağ Azərbaycandı. İnşallah tezlikli qələbəyə sevindirəcək sizi. İnşallah. Onun bizim yanımızda olmağı, digər bizim polkovniklərimizin, generallarımızın əskərlə bərabər çiyin-çiyinə, səngərdə döyüşməyi, onunla bərabər düşmənin üzrünə hücum keçməyi bundan böyük motivasiya ola bilməz. Əskər görür ki, polkovnik onunla bərabər geyir. Əlin salır əskərin boynuna, sən mən qardaşımsan, sən igidsən, sən qəhrəmansan. Yəni, döyüşü arxadan, kreslodan yox, qərargahdan yox, döyüşü səngərdən idarə edir. Və özü də ki, öz əskərləri ilə bərabər döyüşür. Bu isə bunların hamısı, yuxarı rəhbərliklinin göstərdiyi səylər, Azərbaycan uğurlarının göstərdiyi qəhrəmanlıqlar bugün bizim zəfərimizi yaşamağına gətirib çıxardı. Və mən də bugün bu müharibədə şəhid olan bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm, məkanları cənnət olsun, bütün qazilərimizə Allahdan şəfa diləyirəm. İnşallah tezliklə hər biri öz sağlamlıqlarına qovuşarlar və hər an vətənin müdafiəsinə hazır olarlar.